Azərbaycan Tesisat Birliği olarak karşıdan gelen bayram günlerinde məsul işlerden ibaret növbəçilik grafikleri tutulmuş ve hemen grafiklere uygun olarak Azərbaycan Tesisat Birliği'nin bütün struktur bölgelerinde qəza dispetçer xidmətleri fəaliyyət göstərəcəkdir ve bütün struktur bölmeler güçlendirilmiş iş rejiminde keçəcəkdir. İstehlakçıların nəzərinə çatdırırıq ki, bayram günleri her hansısa bir səbəbdən qazın istifadəsi ilə bağlı çətinliklər yaranarsa və yaxud mənzildə, blokda qaz iyisi hiss edirsə, dərhal Azərbaycan İstehsalat Birliyinin 104 nömrəli qaynar xəttinə zəng vursunlar və İstehsalat Birliyinin 104 nömrəli qaynar xətti həm Bakı şəhəri üzrə, həm bölgələr üzrə 24 saat fəaliyyət göstərən bir qurumdur və ehtiyac yaranarsa birliyin qəza dispetçer xidmətləri günün istənilən saatında hadisə yerinə çıxmağa və problemi yerində zəhərl etməyə hazır olacaqdır. Birlik olaraq istehlakçılarımıza qarşıdan gələn bayram günlərində xoş istirahətlər arzulayırıq və mənzillərində təbii qazın daha güclü, keyfiyyətli yanmasına həmişə dəstək verməyə hazırıq. Bayramımız mübarək olsun.